artıq ən yaxın dostumuza çevriləcək dost mərkəzi yaxın günlərdə fəaliyyətə başlayacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində yaradılacaq dost agentliyi və dost mərkəzləri sosial xidmətlərin göstərilməsində yeni bir səhifə açacaq. Ümumilikdə əhaliyə vahid mərkəzdə 124 xidmət növü göstəriləcək. Burada prosedurlar sadələşdiriləcək, xidmətlər daha şəffaf yerinə yetiriləcək. Ən əsası xidmət növləri vahid mərkəzdə toplanıb idarə edildiyinə görə vaxt itkisi olmayacaq. Əvvəllər təxminən 1 ay davam edən sənəd toplama və təqdim etmə prosesi dost mərkəzlərinin sayəsində cəmi 3 günə yekunlaşacaq. Özündə 124 xidmət növünü birləşdirən ilk dost mərkəzinin yaradılması gələn ay baş tutacaq. Bakı şəhəri Yasamal rayonunda fəaliyyətə başlayacaq dost mərkəzində xidmətlər operativlik, vətəndaş məmnunluğu, şəffaflıq, nəzakətlilik, məsuliyyət və rahatlıq prinsipləri əsasında həyata keçiriləcək. Dost mərkəzlərində vətəndaşların telefon və ya internet vasitəsilə müraciətləri də qəbul olunacaq. Xidmətlər çox geniş spektrdən ibarət olacaq. Yəni, burada həm pensiya sahəsi, həm ünvanlı dövlət sosial yardım sahəsi, həm təqaüdlər, müavinatlar, reabilitasiya, sosial-psixoloji, sosial-pedagoji xidmətlər və digər xidmətlər. Yəni, burada böyük bir spektrdir, xidmətlərin böyük bir spektri göstəriləcək. Fərid Məmmədovun sözlərinə görə ilk dəfə olaraq məhz dost mərkəzində sosial agent vəzifəsi tətbiq olunacaq. Azərbaycanda ilk olaraq sosial agent prinsipi tətbiq olunacaq. Sosial agent həm məsləhətçi, həm əməliyyatçı, həm də ümumi inzibati işləri aparan bir mütəxəssis olacaq. Eyni zamanda bizim planımızda Gənc Dost proqramının tətbiqi var ki, burada biz həm könüllülərin cəlbini, ümumiyyətcə gənclərin cəlbi bu prosesi, həm könüllülərin cəlbi bu prosesi planlaşdırılır. Eyni zamanda da bu o deməkdir ki, biz gəncləri bu sahədə, hazırlayacağıq və eyni zamanda da əmək bazarına gənclər hazırlanacaq. 2019-cu ildən etibarən 6 il ərzində 30 dost mərkəzinin yaradılması nəzərdə tutulub. Qeyd edək ki, dost mərkəzlərin yaradılmasında asan xidmət mərkəzlərinin təcrübəsindən yararlanılacaq.